Dostlar, çətin bir sual qarşısında qalmışam. Bilmirəm onun cavabını teologiya ilə tapım, qanunla, yoxsa həbsxanada 2 il yatıb çıxan biri kimi, oğru qanunları ilə. Sual isə belədir. Dövlət təşkilatına rəhbərlik edən bir ata dövlətin pulunu öz oğlunun şirkətinə ötürə bilər ya yox? Özü də ki, həmin dövlət təşkilatı dini qurumlara bağlı ola. Çətindir. Bax, mən də oturub baş sındırıram. Mübariz Qurbanlı oğluna dövlətin 153.400 manatını, o vaxt ki məzənnə ilə 150.000 dolları verməklə düz edib, yoxsa səhv? Allahdan gizli deyil, bəndədən nə gizlədim? Məsələ belədir. Bilirsiniz ki, YAP funksiyoneri Mübariz Qurbanlı 2014-cü ilin iyul ayının 21-dən Azərbaycan Respublikasının dini qurumlarla iş üzrə dövlət komitəsinin sədridir. 2015-ci ildə onun rəhbəri olduğu komitə Phoenix Group MMC ilə iki müqavilə bağlayıb. Bu şirkət 2014-cü ilin dekabr ayında yaradılıb. Dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri dəyişəndən 5 ay sonra. Şirkətin direktoru isə kim olsa yaxşıdır? Mübariz Qurbanlının böyük oğlu Orxan Qurbanlı. Zor söhbətdir, hə? Davamına qulaq asın. Dini qurumlarla iş üzrə dövlət komitəsi 2015-ci ilin avqust ayının 10-da Phoenix Group MMC ilə avadanlığın alınması, digər maddi aktivlərin alınması üçün 65.024 manat dəyərində müqavilə bağlayıb. Yəni, Mübariz Qurbanlı öz oğlu ilə müqavilə bağlayıb. Başqa bir müqavilə isə avadanlığın alınması, digər maşın və avadanlıqların və istehsalda istifadə olunmayan qeyri-maddi aktivlərin satın alınması üçün olub. Bu müqaviləyə görə Phoenix Group MMC 88.378 manat alıb. Nə avadanlığıdır, hansı maddi və qeyri-maddi aktivləridir, bu barədə bir Allah bilir, bir də müqaviləyə qol çəkənlər. Burada da dövlətin pulunu ata oğlunun şirkətinə verib. Amma əsas sual budur. Necə olur ki, sən atanın rəhbəri olduğu müsabiqəyə girirsən, hamı da bilir ki, sən Mübariz Qurbanlının oğlusan və Azərbaycan reallığında tenderdə iştirak edən başqa şirkətə yox, sənin şirkətin qalib seçilir. Axı dərəbəlik deyil, qanun var. Qanunda isə yazılır. Dövlət satın almaları haqqında qanun. Dövlət satın almalarında maraqların ziddiyyəti maddəsi. 3.2-ci maddə. Burada deyilir ki, aşağıdakı şəxslər satın alma prosedurları zamanı satın alan təşkilatın təmsilçisi, məsləhətçisi və satın almalarla əlaqədar digər vəzifələrin icraçısı ola bilməzlər. Dövlət satın almalarında maraqların ziddiyyəti. 13.2.1 maddəsi. Burada isə açıq aydın yazılır ki, satın alma prosedurlarında iştirak edən iddiaçının nümayəndəsi və ya vəzifəli şəxsi ilə birbaşa qohumluğu, qəyyumluq, hamilik və ya övladlığa götürmə, təsisçilik və asıllıq münasibətləri olanlar. Yuxarıda dedim axı, Mübariz Qurbanlı satın alan təşkilatın adi təmsilçisi deyil, rəhbəridir. Dini qurumlarla iş üzrə dövlət komitəsi ilə müqavilələr bağlayan şirkətin təmsilçisi də onun oğludur. Azərbaycan reallığında nəticə belə də olmalıdır. Müdirin qorxusundan yağlı tikəni başqasına verməyiblər. Ən maraqlısı odur ki, dini qurumlarla iş üzrə dövlət komitəsinin tender komissiyasının üzvləri nə qanundan, nə də Allahdan qorxub buna etiraz etməyiblər. Bu ciddi pozuntunu heç dövlət satın almalarına nəzarət edən dövlətin anti-inhisar xidməti də görməyib. Bəlkə də görüblər, amma bir daş altda, bir daş üstdə işi bağlayıblar. Beləcə 150.000 dollarlıq tenderlər Mübariz Qurbanlının oğlunun şirkətinə çatıb. Amma əvvəl-axır bu işin üstü açılacaqdır. Bəs Phoenix Group MMC haqda başqa nə məlumdur? Şirkət 2015-ci ilin dekabr ayında dövlət patent orqanında Cycli əmtəyi nişanını qeydiyyata aldırıb.
Orhan Qurbanlı, həm də Cycli MMC-nin direktorudur. Bu şirkət 2015-ci ilin iyun ayında təsis olunub. Phoenix Group MMC-nin sosial media marketingi, rəqəmsal marketing, web inkişafı, grafik dizayn, rəqəmsal dizayn işləri ilə məşğul olduğu yazılır. Ümumiyyətlə isə şirkətin əsas fəaliyyəti reklam və tanıtım, foto-video çarxların çəkilməsi, şirkətlər üçün korporativ imicin yaradılmasıdır. Bu səbəbdən şirkət özünü daha çox Phoenix Creative Agency adı ilə tanıdır. Yeri gəlmişkən, əziz dostlar, Yapın Gənclər Birliyinin keçmiş 62 şura üzvlərindən biri olan Orxan Qurbanlı, həm də 2016-cı ildə yaradılan Business Management Group Capital MMC-nin direktorudur. Haşiyə çıxıb deyim ki, onun kiçik qardaşı siyasi elmlər üzrə fəlsəfə doktoru Mustafa Qurbanlı Sokarın vitse-prezidentlərindən birinin müşaviridir. O ən azı 2 şirkətin direktorudur. Studio 5 MMC və Celeste MMC. Celeste MMC isə Mustafa Sokara təyinatından 6 ay sonra təsis olunub. Başa düşdünüz də mən nə demək istəyirəm? Yenidən dini qurumlarla iş üzrə Dövlət Komitəsinə qayıdıram. Mübariz Qurbanlının dövründə büdcədən ayrılan pullar artıq milyon manatlarla hesablanırdı. Dini maarifləndirmə adı ilə din məzhəb itmişdi. Pullar demək olar ki, yalnız saxta şirkətlərə verilirdi. Komitə ilə şübhəli əməkdaşlıq edən bu şarlatan şirkətlərin pulu alıb nə etdikləri bilinmir. Amma sonradan dövlət büdcəsinə böyük məbləğdə borcları yığılıb qalırdı. Məsələn, Treft Group MMC 2018-ci ildə dini qurumlarla iş üzrə dövlət komitəsinə inventar satmaqla yanaşı, dövlətə məxsus avtomobil nəqliyyatı ilə daşınmaların təşkili MMC-yə və Azərbaycan Milli Ensiklopediyası Elmi Mərkəzinə də xidmət göstərib. Şirkətin dövlət büdcəsinə vergi borcu nə qədər olsa yaxşıdır? 325.929 manat. Vergi ödəyicilərin pulunu göyə sovurmağın başqa bir nümunəsi. 2014-cü ildə Komitə Dini Araşdırmalar Mərkəzinə 29.970 manat ödəyib ki, xüsusi portal yaratsın. Söhbət çox güman ki, mənəvi dəyər nöqtə az portalından gedir. 2 il sonra həmin web saytın yenilənməsi, tərtibatı və təqdimatı üçün Milli Mənəvi Dəyərlərin Təbliği İctimai Birliyinə təxminən bir o qədər 29.750 manat ödənilib. Zamanda səyahət edib geri qayıdırıq və görürük ki, bu saytda ən son məlumat 2017-ci ilin aprelinə aiddir. İndi həmin sayt yoxdur. Elə domen də yiyəsizdir. Bax belə əziz dostlar, bu da növbəti araşdırmamız. Din, milli mənəvi dəyərlər adı altında bizi də aldadırlar, dövləti də. Amma əvəzində öz övladları varlanır. Bəlkə zəmanə dəyişib, ay millət, mənim xəbərim yoxdur. Halal haram bir-birinə qarışıb, yeni milli mənəvi dəyərlər yaranıb. Məsələn, korrupsiya. Siz necə fikirləşirsiniz?